Mustafa Kemal Atatürk 1881-ci ildə doğulub. Mustafa 7 yaşında atasını itirib. 1893-cü ildə hərbi məktəbə daxil olur. 1902-ci ildə leytenant rütbəsi ilə akademiyanı bitirir. 1911-ci ildə İstanbulda Baş Qərargah Mərkəzi əmrində xidmətə başlayır. Atatürk 1-ci Dünya Müharibəsi zamanı Canaqqala müdafiəsində şücaət göstərərək general rütbəsi və paşa titulunu almışdır. Antanta orduları İstanbul'u işgal edəndə və İngilizler məclis mətbuanı dağıdandan sonra Atatürk 1920-ci il aprelin 23-də Ankara'da yeni parlament Türkiye Böyük Millet Məclisini qurdu. O məclisin və təşkil etdiyi hökumətin sədri seçildi və İngiliz-Yunan müdaxiləçilərinə qarşı milli azadlıq müharibəsini rəhbərlik etdi. 1922-ci ildə Atatürk rəhbərliyi ilə Türk ordusu müdaxiləçiləri tamamilə darmadağın etdi. Onun təşəbbüsü ilə 1923-cü il oktyabrın 29-da Türkiyə Respublika elan edildi və bununla da Türkiyə Cümhuriyyətini əsası qoyuldu. Mustafa Kemal Atatürk 10 noyabr 1938-ci ildə siroz xəstəliyindən İstanbulda Dolmabahçe Sarayda vəfat edir.